Hacı Qabul rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayon ərazisində narkotik vasitələrin qanunsuz dövriyyəsini və satışını təşkil edən əvvəllər məhkum olunmuş Araz Hüseynov saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə, onun üzərindən 1 kilograma yaxın heroin, tiryək və kibrit qutularında qablaşdırılmış marixuana aşkarlanıb. Araşdırmalar zamanı Araz Hüseynovun narkotik vasitələrini satış məqsədi ilə əldə etdiyi müəyyən olunub. Şöbə əməkdaşları tərəfindən keçirilən digər tədbir zamanı isə rayon sakini Əlağa Bayramov saxlanılıb. Həmin şəxsdən də metamfetamin və heroin aşkarlanıb. Hacı Qabul rayonu polis şöbəsinin əməkdaşları tərəfindən son bir ay ərzində narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslərə qarşı keçirilən tədbirlər nəticəsində ümumilikdə 15 nəfər saxlanılıb. Faktlarla bağlı araşdırmalar davam etdirilir.